Bu iddialar və qalmaqallar dünyanı sarsıtmağa davam etdiyi bir vaxtda sosial şəbəkələrdə köhnə, lakin olduqca sarsıdıcı bir video yenidən gündəmə gəlib. Kadrlarda Meksikalı model Gabriela Rico Ximenez görünür. O son dərəcə emosional vəziyyətdə elit şəxsiyyətlər haqqında ağır və şok ittihamlar səsləndirir. O qışqıraraq dəfələrlə insan əti yediklərini, gördüyünü və iyrənc hadisələrin baş verdiyini iddia edir. ¡Comieron humanos! ¡Asquerosidad! ¡Comieron humanos! Bu görüntülər 2009-cu ildə çəkilib və rəsmi mənbələr videoda səslənən iddiaların təsdiqlənmədiyini qeyd edir. Buna baxmayaraq, Epstein işi ilə bağlı müzakirələr alovlandıqca bu video yenidən yayılır və cəmiyyətdə yeni suallar doğurur. İndi isə bir sual açıq qalır. Bu hadisənin bütün həqiqətləri nə vaxt tam şəkildə ortaya çıxacaq?